Bir adam ölmeden önce vəsiyyət yazarak mülkünü bir xeyriyə qurumuna buraxsa, övladlarının haqqına girmiş sayılır mı? Heç şübhəsiz. Heç şübhəsiz. Bir insan vəsiyyət yazır və bütün əmlakını bir xeyriyə qurumuna bağışlayır və yaxud başqa bir yerə istifadə edir. Övladlarına da heç nə vermir. Niyə vermir? Hə, mən onların hər şeyini təmin eləmişim. Bu halda belə günaha batır və övladlarının haqqını təcavüz eləmiş olur, zail eləmiş olur övladların haqqını. Niyə? Çünki şəriətimiz sadəcə və sadəcə şəxsin öz əmlakından üçdə birini vəsiyyətə tabi tutmağa icazə veribdir. Yəni, bir insan öz mülkünü sadəcə və sadəcə üçdə birinə mən öləndən sonra və yaxud dir olduğu halda bağışlaya bilər, amma ölüm halına da vəsiyyət edir. Üçdə birini, artığını ola bilməz. Bir insan sağlığında vəsiyyətnamə yazır, mənim əmlakımın üçdə biri filan filan xeyriyyə cəmiyyətlərinə verilsin. Problem yoxdur. Amma bütün hamısı olmaz. Övladların haqqı zail olmuş olur, çünki onlar varislər və onları haqqını almaq, zai etmək olmaz. Amma bunun yanında bir insan öz həyatında, sağlamlığında sağlamdır. Belə deyək ki, övladları da var, övladlarını da təmin edib. Bu da hələ ölmək belə bir əmarəsi yoxdur. Normalda da Rəsulullah nə deyir? Səhihun şəhih. Sağlamdır, dünyanı sevir, dünya havası var, dünya iştahası var və əlində olan əmlakı götürüb bir xeyriyyə cəmiyyətinə hədiyyə edir. Heç kimi deyə bilməz. Niyə? Çünki mal o adamındır. Sonra sabah yenə qazanacaq bu adam. Amma artıq ölüm əlamətləri çıxır və yaxud ölümcül bir xəstəliyə tutub Allah afiyyət versin, vaxtı həddən çox qocalıb, bu halda icazə verilmir. Deyirlər ki, sən sadəcə üçdə birini bağışlaya bilərsin.